Sumqayıtda etilen politilen zavodunda yangın hadisesi baş verib. Yangının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi və texnikası cəlb olunub. Bu barədə Riala Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhərində etilen politilen zavodunda yangın baş verməsi barədə məlumat daxil olub. Dərhal Əraziyyə Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin müvafiq qüvvələri cəlb olunub. Həyata keçirilən təxirəsalmaz tədbirlər nəticəsində yangının ətrafa yayılmasının qarşısı alınıb və yangın məhdudlaşdırılıb. Hazırda yangının söndürülməsi istiqamətində işlər davam etdirilir. Bununla bağlı ictimaiyyətə əlavə məlumat veriləcək. Azərbaycan Dövlət Neft Şirkətinin mətbuat katibi İbrahim Məmmədov qeyd edib ki, hadisə istehsalat prosesi zamanı baş verməyib. Azərikimyanın istehsalat birliyinin ərazisində Sumqayıtda yanğın baş verib, daha doğrusu alışma baş verib və alışma bir neçə dəqiqədən sonra dərhal Fövqəladə Hallar Nazirliyi tərəfindən söndürülüb. Yanışmanın səbəbləri hələ ki tam aydın deyil, amma ilkin ehtimalımız budur ki, bu orada aparılan və artıq yekunlaşma üzrə olan modernizasiya və tikinti işləri ilə əlaqədar ola bilər. Çünki bunun istehsalat prosesləri ilə əlaqəli olması mümkün deyil. Hazırda zavod dövri təmir üçün 3 gündür ki dayanıb artıq, yəni hər hansı bir istehsalat prosesi orada baş vermir. Bu alışma nəticəsində bir neçə nəfər əməkdaşımız və padratçı modernizasiya layihəsində iştirak edən padratçı Asfen şirkətinin əməkdaşları xəsarət alıb. Orta dərəcəli ağırlıqda məndə olan məlumata görə onların xəsarətləri, yanğınları dəyərləndirilir və hazırda onlar müalicə almaqdadırlar. Qeyd edək ki, hadisə zamanı 7 nəfər xəsarət alıb. Onların vəziyyəti orta ağırdır və xəstəxanaya aparılıb.